Axşam çox qəribə yuxu görmüşəm. Yuxuda getmişdim 100 il sonraya. 100 il sonranı mən yaşadım sanki. Məni məhv elədi gördüyüm röya. Görəsən evimdə kimlər var deyə öncə yaşadığım evimə gəldim. Nə onlar tanıya bildilər məni, nə də mən onları tanıya bildim. Oradan da qayıtdım əziz bildiyim, bir zaman sevdiyim gözəl yerlərə. Gəzib dolaşmaqdan heç bezmədiyim, mənim üçün ən həssas, özəl yerlərə. Ancaq bu yerlər də mənə yad idi. Elə bil başqa bir ölkədə idim. Mənə yad gəlirdi yollar, küçələr. Özüm də bilmirdim hara gedirdim. Nəhayət üz tutdum doğma kəndimə. Kənd də dəyişmişdi, başqalaşmışdı. Orada böyüdüyüm evimə getdim. Həyət kol-kos idi, hasar aşmışdı. Biraz da dolaşdım qohum qonşunu. Burada da heç kəsi tapa bilmədim. Tanış mı qalacaq 100 il sonraya? Heç cür bu fikirdən qopa bilmədim. Bu gecə bir daha əmin oldum ki, həyat etibarsız, zaman da bivec. Elə zənn edirik dünya bizimdir. Sonunda izimiz qalmayacaq heç. Bugün min əzabla tikdiyimiz ev bilmirik kimlərə qismət olacaq. Heç 100 il keçməmiş, həmin o evdə bizi tanımayan kimlər qalacaq?